Yevlax rayonunda yol nəqliyyat hadisəsi baş verib. Mətbuat az xəbər verir ki, bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib. Məlumata görə, Yevlax rayon ərazisində rayon sakini 1988-ci il təvəllüdlü Arif Məhərrəmov Renault markalı avtomobillə hərəkətdə olan zaman idarə etməni itirərək avtomobili yolun kənarına aşıb. Nəticədə Arif Məhərrəmov hadisə yerində həyatını itirib. Faktla bağlı araşdırma aparılır.